Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Şamaxı rayonuna gəldilər. Dövlət başçısı və xanımı ümummilli lider Heydər Əliyevin abidəsini ziyarət etdilər. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Şamaxı şəhərinin girəcəyindəki bir saat pirinin yenidən qurulması çərçivəsində görülən işlərlə də tanış oldular. Prezidentin köməkçisi Anar Ələkbərov tikinti bərpa və yenidən qurma tədbirləri barədə məlumat verdi. Heydər Əliyev Fondunun Prezidenti Mehriban Əliyevanın təşəbbüsü ilə yenidən qurulan bir saat biri bütün ölkə əhalisinin ziyarət etdiyi müqəddəs ocaqlardan biridir və hər gün bura yüzlərlə zəvvar gəlir. Burada yeni avtomobil dayanacağı, mərasim zalları və digər yerlər inşa olunacaq. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva bir saat babanın məzarını ziyarət etdilər. Sonra dövlət başçısı və birinci xanım Şamaxı rayonuna ayrılan nəqliyyat vasitələri və xüsusi texnikalara baxdılar. Sərnişin daşımanın lazımı səviyyədə təşkili üçün rayona 10 sərnişin avtobusu ayrılıb. Bundan əlavə, kommunal təsərrüfat texnikaları da alınıb. Həmçinin təcili tibbi yardım avtomobilləri və digər ağır texnika da rayonun ixtiyarına verilib. Prezident İlham Əliyev ölkənin başqa şəhərlərində belə texnika və nəqliyyat vasitələri ilə təchizatını təşkil etmək üçün təkliflər hazırlanması barədə tapşırıq verdi. Daha sonra Heydər Əliyev Fondunun inşa etdiyi 2 nömrəli körpələr evi uşaq bağçasının açılışı oldu. 110 yerlik bu müəssisədə uşaqların təlim tərbiyəsi ilə məşğul olmaq üçün hər tərəfli şərait yaradılıb, bütün otaqlar lazımi avadanlıqla təchiz edilib. Burada balacaların ilk yaşlarından intellektual, fiziki və əqli inkişafı, onların istedad və qabiliyyətlərinin üzə çıxması, sağlamlıqlarının qorunması diqqət mərkəzində saxlanılacaq. Dövlət başçısının Şamaxıya səfəri zamanı Meysəri kəndində də yeni uşaq bağçası istifadəyə verilir. Kənd yerlərində belə bağçaların inşası ölkəmizdə şəhərlə kənd arasında fərqin getdikcə aradan qaldırılması üçün atılan mühüm addımlardandır. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva istismar müddəti keçmiş binalarda yaşayan vətəndaşların mənzil məişət şəraitinin yaxşılaşdırılması üçün tikilən 51 mənzilli binada oldular. Daha sonra dövlət başçısı və birinci xanım zəlzələdən zərər çəkənlər üçün yeni tikilmiş çox mərtəbəli binalarda yaradılmış şəraitlə maraqlandılar. İlkin mərhələdə inşa olunmuş 44 mənzilli və 20 mənzilli 2 binada hər cür şərait yaradılıb. Şamaxıya səfəri zamanı Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Pir Ömər Sultan ziyarətgahında da oldular. Hazırda Heydər Əliyev Fondunun layihəsi əsasında burada bərpa konservasiya işləri aparılır. Burada aparılan arxeoloji tədqiqatlar zamanı 14-cü əsrin ortalarına aid türbə qalıqları və onun məhz xəlvətlik təliminin banisi Pir Ömər Avaxlıya aid olduğunu təsdiqləyən artefaktlar aşkar olunub.